Hazreti Muhammed ibn Abdullah'ın Allah tarafından peygamberliğe seçilmemişten 5 yıl sonra Hazreti Fatime sallallahu aleyha dünyaya göz atıp Hanım Fatime peygamberden sonra yaşayan yegane evlattır. Belə ki Hazreti Muhammed peygamberin 2 hanımdan 7 evladın olmasına bakmayarak Hazreti Fatime istisna olmakla onların hamısı peygamberden evvel vefat edib. Beləliklə Peyğəmbərin nəsli Həzrəti Fatimənin övladları ilə davam edib. Qur'an-ı Kerimin bir çox ayələrində, xüsusilə Əhzab surəsinin 33-cü ayəsində Peyğəmbər ailəsinin və nəslinin kimlərdən ibarət olduğu qeyd edilir. Bu məsələyə Peyğəmbərdən nəql edilən hədislərdə daha çox yer verilib. Həzrəti Fatimə-i Zəhranın uşaqlıq illəri atasının müşriklərlə mübarizəsinin şiddətli vaxtına təsadüf edir. Bu vaxt Hazreti Peygamber hayat yoldaşı olan Hazreti Xadicəni itirir. Beləliklə Fatime-i Zəhranın öhdəsinə düşən məsuliyyət daha da artır. Hazreti Fatime müşriklərin atasına verdikləri əzab-əziyyəti görür və hiss edirdi. O, belə vaxtlarda daim atasının yanında olur. Məhz buna görə idi ki, Məhəmməd Peygamber qızını atasının anası deyə səsləyirdi. İmamlar anası Hazreti Fatime-i Zəhra 18 yaşında ikən, yəni Peyğəmbərin vəfatından cəmi 95 gün sonra Mədinə şəhərində şəhid edilir. Müxaliflər məzarın yerini bilməsinlər deyə həyat yoldaşı olan Hazreti İmam Əli onu gecə ikən dəfn edir. Məhz buna görə də Hazreti Fatimənin məzarının yeri naməlum olaraq qalır. Fatime-i Zəhranın şəhid edildiyi günlə bağlı iki fərqli tarixi versiya mövcuddur. Bu iki fakt onun şəhid edilmə günlərinin 20 gün fərqlə qeyd olunmasına əsas yaradır.